1925-ci ildə Amerikalı astronom Edwin Hubble qalaktikamızdakı obyektlərin bir-birindən uzaqlaşdığını sübut edən təcrübi məlumatları ortaya qoydu. Bu o demək idi ki, kainat genişlənir. Hal-hazırda isə kainatın genişlənməsi təsdiqlənmiş bir elmi faktdır. Allah Teala Quranda kainatın quruluşu haqqında belə deyir: "Biz göyü qüdrətimizlə yaratdıq və biz onu genişləndirməkdəyik." Zariyat surəsi 47-ci ayə. Ayədə keçən musiun sözü tam olaraq onu genişləndirmək şəklində tərcümə edilir və bu, kainatın həcminin genişləndirilməsi anlamını ifadə edir. Stephen Hawking Zamanın Qısa Tarixi kitabında da belə deyir: "Kainatın genişlənməsi kəşfi 20-ci əsrin ən böyük intellektual inqilablarından biri idi." Quran-ı Kərim isə kainatın genişlənməsini hələ insanın teleskopu kəşf etməsindən yüzlərlə il öncə özündə əks etdirmişdir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.